Və Abdullah ibn Abbas deyir, bir kişi gəlir Allah Resulü sallallahu aleyhi və səlləm yanına və deyir ki, Allahın elçisi inna hadana yecidu fi nefsihi yuarridu bir şey. Bizdən birisi öz nəfsində bir şey hiss edir, yəni nəsə fikir gəlir və onun üçün, yəni onu danışmaqdansa, yəni kömür olması daha sevimlidir, daha yaxşıdır. Və Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, yəni təkbir edir. Deyir ki, Elhamdülillahillezî radde keyduhu iləl vesvese. Onun, yəni şeytanın hiləsini vəsvəsəyə qaytaran Allah Teala bütün həmdlərə layiqdir. Ki, yəni şeytana ancaq vəsvəsə qalır. Çünki Allah Teala başqa ayədə Quranda ayələrdə buyurur ki, şeytanın insan üzərində bir hakimiyyəti, hökmranlığı yoxdur. Yəni sadəcə vəsvəsə də verir.